Hər gün bir bitki öyrənirik. Gün 1. Bugünün bitkisi xaşadır. İlk baxışdan adi bir ot kimi görünsə də, xaşa kənd təsərrüfatı üçün çox qiymətli bitkilərdən biri hesab olunur. Ən maraqlı xüsusiyyətlərindən biri odur ki, köklərində yaşayan xüsusi bakteriyalar havadakı azotu tutaraq torpağa ötürür. Buna görə də xaşa torpağın məhsuldarlığını artırır və özündən sonra əkilən bitkilərin daha yaxşı inkişaf etməsinə kömək eləyir. Xaşa həm də heyvanlar üçün çox dəyərli yem bitkisidir. Zolal və minerallarla zəngindir. Fermerlərin onu sevməsinin əsas səbəblərindən biri isə yaşıl halda yeyildikdə heyvanlarda təhlükəli köp yaratmamasıdır. Xaşa arılar üçün də əsl xəzinədir. Çiçəklənmə dövründə arılar onun çiçəklərindən nektar toplayır və 1 hektar xaşa sahəsindən 100 kiloqramdan çox bal əldə etmək mümkün olur. Bu bitkinin kök sistemi çox güclüdür. Kökləri torpağın dərin qatlarına qədər gedə bilir. Bu xüsusiyyət onun quraqlığa davam gətirməyə kömək edir və eyni zamanda torpağı su və külək eroziyasından da qoruyur. Maraqlıdır ki, xaşa kasıb torpaqlarda belə inkişaf edə bilir. Amma bataqlıq, həddən artıq nəmli torpaqlarda kökləri çürüyür. Beləliklə xaşa torpağı zənginləşdirən, həm heyvanları qidalandıran, həm də arılar üçün faydalı olan bir bitkidir.